Hər birinizi salamlayıram və canınıza can qatan, vitaminli, asan hazırlanan, bütün ayrılarınızı doyuran bir kətə hazırlayıram. Göyərtli kətə. Baxın görün, içərisi necə görünür. Dadını, tamını bir qraya qoyum. Gücünüzə güc qatacaq bu kətəni hazırlamaq üçün sizə 4 dəstə göyərti, 2 baş soğan, 2 yumurta bir azcık şəkər tozu və maya, 2 stəkan un. Gəl hazırlamağa başlayaq. 1 stəkan sudan istifadə etmişəm. İçərisinə 2 çay qaşığı şəkər əlavə eləyirəm. Şəkərlə duz birlikdədir, kiçimlikdə orada duz var. İndi 1 çay qaşığı bura quru maya əlavə elədim, 3 xörək qaşığı. Unu əlavə edib qarışdırıram. Çox tez hazırlanır, sizi də heç yormayacaq. Bir yumurtanı tam, bir yumurtanın da ağını bura əlavə edirəm. Yenə də biraz qarışdıraq. 3 övrək qaşığı bitki yağı. Yenə biraz qarışdıraq. İndi bura Un əlavə eləyə bilərik. Unumuz 2 stəkandı. İstərsiz 2 stəkan təpələmə götürün. İstəyirsiniz üstünü sivin. Bu sizdən asılıdır. Bunu yaxşıca qaşıqla qarışdırırıq. Əl ilə yoğurmuram. Mağa heç ehtiyac da yoxdur. Xəmiriniz baxın bu şəkildə olacaq. Ələ yapışan. Yəni çox un əlavə etməyin. Ələ yapışan xəmir olacaq. İrsis. Əlimi vurmuram çünki götürən kimi əlinizə yapışacaq. Üzərinə bir az acıq. Un səpib qörtələrimi doğrayana qədər qoyuram qalsın, tincəlsin. Yəni mayalanmağa qoymuruq qalsın. Üzərinə bir boş qab qoydum. İndi qörtələrdən ispanağı doğradım. Bir dəstə, iri dəstə ispanağım var. Bir dəstə şüyüd, bir dəstə kişniş. Və bir dəstə cəfərim var, onu da bura doğrayıb əlavə edəcəm. Soğanı isə əvvəlcədən doğrayıb tuzlayıram. Hətta üstünə bir çimdik şəkər tozu da əlavə edib ocaqda belə ə, bir az rəngin dəyişinə qədər qovururam. Onu qəhrətinizin üzərinə əlavə elədim. İndi sarı kök, istiot ə duzu da bura əlavə eləyib qarışdırıram. Bu da bizim içliyimiz. İstəsəz pendir də əlavə edə bilərsiniz. Bu ağ adı pendir ola bilər, sarı pendir ola bilər. Mən özümcün belə qaşar pendir hazırlamışam. İnşallah videosunu da qoyacağam sizin üçün. Və bunu da bura rəndələdim. Bir hissəsini çox yox, bir azacığı tam versin və qarışdırıram. Artıq içliyimiz də hazır, xəmirimiz də hazır. Qaldı qabımızı yağlamaq. Qabı yaxşı-yaxşı yağlayırıq ki, hazırladığımız kətəmiz qabımızdan rahatlıqla çıxsın. Xəmirim gördüyünüz kimi sizdiyan qalxmayıb, ancaq bir azcığı özünü buraxıb. İndi onu yarı bölürəm. Hətta aşağı hissəsini biraz qalın da eləyə bilərsiz. Əlimi yağladım. Qabma keçirdirəm. Və əlimlə içərisində yayıram. Dibini tutdu, kifayətdir. İçliyi buraya qovulayıram. Xəmirin ikinci hissəsini. Bu unla yayıram. Baxın, masanın üstünə qoydum və onu yayacağam. Qərtənin üstünə yerləşdirirəm. Altdakı xəmirlə birlikdə birləşdirirəm. Yenə yəni, güörtlər bayı çıxmasın. Çıxsa ə, quruyacaq, yanacaq. Əlimlə belə üstündən basıram və bir çay qaşığının yardımı ilə qırağından belə çalışıram ki, onlar bir az da birləşsin. Yadınızdan çıxarmayın, bura maya əlavə edilmişdir. Qırağını pərkizməsək, o aralana bilər və onda da güörtlər içində bişməz. Yəni buxar çıxacaq və güörtü çi qalə bilər. Yenə də üstündən biraz basaq. Yumurtanın sarısını saxlamışıq. İndi yumurtanın sarısını ona heç bir şey qatmadan gətirib ə, kətəmin üzərinə çəkirəm. İstəyə görə üzərindən çörəy otu və ya güncüt səpə bilərsiniz. Və artıq əvvəlcədən qızdırdığım 180 dərəcəli sobayə, hətta 170 də olsa olar. 25-30 dəqiqə bişir. Baxın, bucura. Qırmızı xına kimi. İndi kəsək. İçərisindəki güyərtilərin hamısını ıspanaqla əvəz edə bilərsiz. Onda daha şirin tam alacaqsınız. Ispanaq və şüyüd çox gözəl ləzzət olur. Mən burada güyərtilərin hamısını istifadə etdim və gördüyünüz kimi Ketəm hazırdır. Onu istəyəsəz xama ilə, istəyəsəz qatıqla yeyə bilərsiniz. İndidən hazırlayanlara uğur olsun. Sağ olun, sağolla qalaq. Ay, sürüşdə düşdüyəlimlər. Ruzunuz bərəkətli olsun. Canınız sağlam olsun. Gələn videolarda görüşmək üzrə o dəfə ismərməzdirəm.